Rusiya ilə Ukrayna arasında hələ də müharibənin davam etməsi dünyanın geosiyasi və geoiqtisadi münasibətlərinə ciddi şəkildə təsir edir. Ekspertlərin fikrincə münasibətlər zəncirinin pozulması yer üzündə ərzaq qıtlığı ilə müşayiət oluna bilər. Düzdür, hələ ki ölkələr öz taxıl və digər ərzaq ehtiyatlarından istifadə etdiyi üçün bu qıtlıq hiss olunmur, amma qiymət artımı nəzərə çatmaqdadır. Növbəti mərhələdə isə bu artım özünü enerji daşıyıcılarında göstərə bilər. Bu səbəbdən də Rusiya ilə Ukrayna arasında müharibənin dayandırılması vacib şərtdir. İki ölkə arasında diyaloqun əldə olunmasına isə daha çox Türkiyə təşəbbüs göstərir. Bir çox saxta diyaloqda iştirak edən saxta dövlətlərdən fərqli olaraq Türkiyə doğrudan da qərəzsiz, ədalətli mövqe nümayiş etdirir və ona görə də digərlərindən fərqli olaraq məhz Ankaranın apardığı siyasət daha effektivdir, nəinki Rusiya-Ukrayna diyaloğunda, nəinki digər dövlətlərin və beynəlxalq təşkilatların güya ki diyaloq aparmaları, çünki onlar əslində qızışdırıcı mövqe bəsləyirlər. Türkiyə prezidenti üçün iki istiqamət var da, daha doğrusu bu iqtisadi və siyasidir. İqtisadi məsələlərlə bağlı Erdoğan öz məqsədinə demək olar ki, çatmış oldu. Söhbət Ukraynanın dənizlərə blokadanın aradan qaldırılması, Ukrayna anbarlarında olan taxılın dünya bazarına çıxarılmasının təmin edilməsidir. Bu Ukrayna üçün də çox vacib idi, çünki Ukraynada tezliklə taxıl yığımı başlayacaqdır və anbarları taxılı oradan götürmək lazımdır. Və Türkiyənin burada dünyaya verdiyi töhfə artıq hər kəsə məlumdur. Mən xatırladım ki, təkcə Ankara özü 2021-ci ildə Rusiyadan 65%, Ukraynadan isə 15% civarında öz taxıl ehtiyaclarını ödəmişdir. Yəni, hər iki ölkə doğrudan da dünya taxıl ehtiyatında çox vacib rol oynayırdı və görünən odur ki, dünən Rusiya prezidenti də razılıq verdi ki, Moskva Ukraynanın dənizə çıxış vasitəsilə Türkiyə şirkətlərinə taxıl satmasına, taxıl göndərməsinə qarşı deyil. Əlbəttə ki, Erdoğanın burada xahişi və Erdoğanın apardığı vacib rol öz sözünü demiş oldu. O ki, qaldı Türkiyənin iki ölkə arasında siyasi diyaloqa nail olmaq cəhdlərinə, Prezident Erdoğan həm Rusiya, həm də Ukraynanın dövlət başçısına zəng edərək, BMT-nin vasitəçiliyi ilə prezidentlərin görüşünü təşkil etməyə hazır olduğunu bildirib. Burada məqsəd müharibənin tez bir zamanda dayandırılmasıdır. Lakin prosesə bu dəfə beynəlxalq güclər mane olur. Elə rəsmi Moskva və Kiyevdə müharibənin tezliklə sona çatdırılmasına bir o qədər də istəkli görünmürlər. Belə bir şəraitdə vasitəçilik təklif edən rəsmi Ankaranın gələcəyi hesablanan siyasəti onu dünyada söz sahibi olan əsas dövlətə çevirməklə yanaşı, həm də öz milli maraqlarının təmin edilməsi baxımından vacibdir. ABŞ başa düşmüş oldu ki, onun NATO-nun şərq cəbhəsi Türkiyə olmadan uğur qazana bilməz. Türkiyəsiz ABŞ-ın Yaxın Şərq siyasəti, Rusiya siyasəti, Qafqaz siyasəti mütləq şəkildə iflasa məhkumdur və ona görə də elə təsadüfi deyil ki, S-400-lərlə bağlı, Amerika F-ləri ilə bağlı yeni danışıqların artıq demək başlanması və yaxın gələcəklərdə intensivləşməsi heç bir şübhə doğurmur. Eyni bir sözü biz NATO, Avropa İttifaqı, Türkiyə münasibətləri ilə bağlı da qeyd edə bilərik. Təsadüfi deyil ki, Erdoğan Ukraynadakı hərbi əməliyyatlar fonunda bir daha qeyd etdi ki, ölkəsi Avropa İttifaqına daxil olmaqda israrlıdır və bununla da əslində Parisə və Berlinə anlatmış olduğu ki, mən olmasam, Türkiyə olmasa, sizin iqtisadiyyatınız da, sizin geosiyasətiniz də, sizin təhlükəsizliyiniz də ciddi şəkildə sual altında olacaqdır. Əlbəttə ki, Erdoğan düz deyil, çünki Ukrayna hadisələri fonunda biz Avropanın enerji təhlükəsizliyində, nəqliyyat kommunikasiya təhlükəsizliyində bir daha Türkiyənin rolunun nədən ibarət olduğunu görürük. Digər tərəfdən, biz vaxtiki olaraq bir çox dövlətdən fərqli olaraq Türkiyənin Rusiya məsələsində, Ukrayna məsələsində daha balanslı siyasət yürütdüyünün şahidi olmaqdayıq. O ərazilərdən hansı aradan ki, Rusiya gələcəkdə kənarlaşmış olacaq, oranın Türk ordusu ilə doldurulması əsas məqamlardan biri ola bilər və Rusiya üçün də bu vacib məqamlardan biridir.
qəlbdəki rəqiblərinə coğrafiyaları verməkdənsə, onlar Türkiyə ilə bu və yaxud digər məsələlərdə anlaşa bilərlər və nəticə etibarilə Türkiyə ilə kompromisə gedərək öz maraqlarını da həyata keçirə bilərlər. Və bu məsələyə görə, xüsusilə Qarabağdakı ermənilər, separatçılar və Ermənistandakı müxalifət ciddi şəkildə narahat olmalıdır və başa düşməlidirlər ki, tezliklə biz Rusiya-Türkiyə dialoqunun ikinci mərhələsində Ermənistan dövlətçiliyi üçün, erməni separatçıları üçün yeni bir, daha bir acı nəticəni görmüş olacaq. Xatırladaq ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Rusiya lideri Vladimir Putin və Ukrayna Prezidenti Volodymyr Zelenski ilə telefon danışığı aparıb. Tərəflər Rusiya-Ukrayna müharibəsi başda olmaqla regional məsələləri müzakirə ediblər. Prezident Erdoğan İstanbulda Rusiya-Ukrayna və BMT arasında görüş təşkil edərək mümkün monitoring mexanizmlərinin yaradılmasını təklif edib. Öz növbəsində Ukrayna Prezidenti Rusiya lideri ilə görüşməyə hazır olduğunu deyib. Rəcəb Tayyip Erdoğan Vladimir Putin'lə telefon söhbəti zamanı isə Ukraynadakı vəziyyət, o cümlədən Qara və Azov dənizlərində gəmilərin təhlükəsiz hərəkətinin təmin edilməsi, sularda mina təhlükəsinin aradan qaldırılmasına diqqət yönəldib. Vladimir Putin Rusiya tərəfinin türkəli tərəfdaşlarla əlaqəli şəkildə yüklərin maniyyəsiz dəniz tranzitini asanlaşdırmağa hazır olduğunu qeyd edib. Bu həm də Ukrayna limanlarından taxıl ixracına da aiddir. Söhbət əsnasında Rusiyaya qarşı sanksiyalar qaldırıldığı təqdirdə Federasiyanın xeyli miqdarda gübrə və kənd təsərrüfatı məhsulları ixrac edə biləcəyi təsdiqlənib.